Beləliklə həftənin sonu yaxınlaşır. Bugün artıq 4-cü gündür. Bəli, cümə axşamı ATV kanalındasınız. Azad Azərbaycanda. Necəsiz gözəl insanlar? Həmişə yaxşı olun, həmişə pozitiv olun. Çünki 5 gəlinə baxırsınız və bugün də 5 gəlində çox maraqlı tapşırıqlar olacaq. Biri lap sürprizdir mənim özüm üçün. Hə, onu da görəcəksiniz. Mətbəximiz də olacaq. Canım sizə desin, əl işlərimiz də olacaq. Bizim evdə oturub bizə baxan tamaşaçılarımız, elə kişili, qadını, hamı nəsə öyrənir. Hələ balaca uşaqları demirəm. Elə odur ki, 5 gəlin necə deyərlər, həm öyrədir, həm öyrənir, elə bütövlüklə sizin verilişinizdir. Odur ki, baxın, bu 3 qız görək bugün nə edəcək. Getdim. Qızlar arasında bitmək bilməyən mübahisə. Ağladın burada, onu unutma ilahə. Nəyəsə, mən sakit durmuşam həmişə, lap əsəblərimi pozdum. Göz yaşlarına hakim ola bilməyən ilahə. Belə gəlir ki, ilə zaman mən gidəsəm. Və bununla bərabər yerinə getirilən çətin tapşırıqlar. Qorxuludur. Çox qorxuram. Ayaqlarım əsir. Birazdan... Beş gəlinə baxmağı unutmayın. Aa, diyan yerimi bərkidim. Etiraf elədi. Ha, etiraf elədi. Buyurun. Dikkat. Ramiz qulaq asa. Buyur. Bağımda üzüm qaldı, üzüm qaldı. Yemədim. Gözüm qaldı, gözüm qaldı. Bəli, bağımızda üzümüz qaldı, yemədi gözümüz qaldı. Amma yarpaqlarda da gözümüz qalıb. Ona görə bugün növbəti tapşırıq 5 gəlində bu 3 qızımıza məhz yarpaqları, üzüm tənəklərini yığmaqdır. Qızlar, nə tərsiz? Yaxşıyıq. Nətər görsənir birinci mərtəbədən ikinci mərtəbə? Əla. Əla. Qızlarımıza növbəti tapşırıq. Əlbəttə ki, mənim kimi dahi belə çıxmayacaqlar. Xüsusi piləkənlə çıxacaqlar və ehmallıca qayçılar da verilib. Yəni, zədələmədən üzüm yarpaqlarına belə dartım, ay tökülsün aləm. Kim elə bir iş gördüsə, dünənki kimi yuduğunuz, bax, qəbul olunmadı. Yəni, yolub tökməyin, xayiş edirəm. Hər bir işi səliqə ilə ehmallıca görün. 5 dəqiqə vaxt verəcəyik sizə. Kim daha çox yarpaq yıxsa, o da bizim bugünkü tapşırığımızın qalibi olacaq. Məsələ burasındadır ki, axı bizim bir piləkənimiz var. Yəni, 300-də birdən o piləkənə çıxa bilməzsiniz. Odur ki, qızlardan biri çıxacaq, iki qız piləkəni tutacaq, yəni ehmallıca hər bir tədbirimizi görməklə. 5 dəqiqə ərzində tutalım, ilahə nə qədər yığacaq. Sonra ilahə düşəcək, arzu çıxacaq, ilahə ilə Zülfiyyə tutacaq piləkəni. Və beləliklə də hər 3 qız bu yarışı icra etmiş olacaq, bu tapşırığı. Anlada bildim? Bəli. Çətin olmayacaq ki sizə? Bacaran üçün yox. Bacaran üçün yox. Bacaran üçün yox. Deməli, sən bacaracaqsan. Mənə biraz çətin olacaq, çünki qorxum var yüksəkliyə. Mən kimi yüksəklikdən qorxan insan yox idi. Mən 12-ci mərtəbəyə köçəndən sonra onu dəf etdim. İstəyir, indi 112-ci mərtəbədə olum. Mən üçün fərq etməz, həqiqət. Hətta 2-ci mərtəbədən baxanda belə xoflanırdım. Ona görə də bugün sən o qorxunu dəf eləyəcəksən və beləliklə də hazırsınız yarışımızı izləməyə. Odur ki, qızlar, nə gözləyirsiniz? Gedin də, gedin. Tapşırığın qaydaları ilə tanış olan qızlar vaxt itirmədən işə qoşuldular. Ay qız, sənə elə gəlir, nə var orada başın fırlansın? Ay Zülyə, qalx, aşağı bax, qalq. Yox, ayaqlarım əsir, yıxılacaq mənim. Gəlin hələ ki, siz başlayın. Elə burdan başla, elə burdan başla. Qoy biraz... Qoyun çatmayacaq. Yaxşı, getdik. Növbə ilə nərdivana çıxıb yarpaq yığan qızlar çətin anlar yaşadılar. Yox, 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 bacarmayacaq, bacarmayacaq.
Yok. Ne oldu Cahil bu? Rengi olsun onlara geçti. Doğru. Ona göre ki düz istikamet götürmürsünüz. Hiçbirinizin ağlı gelmir ki. Bu tarafa eğleyin ki orası size kömek olsun. Bak buradan bir tane kalkım hele vaxt gitmesin de bir tane kalkım. Sizin yerinizde olsaydım oradan başlayardım. Çok rahat edin. Bir tane buradan başlayayım da görüm hele yığmıram. Sadece bu niye böyle oldu ki? Ha, ona göre çeki. Ha, sür. Ya Bismillahirrahmanirrahim. Allah sen bol. Dolaşma. Yok, dolaşma. Gör bir tane bakın. Görüm çatacağım mı? Söylemeye lazım. Ne çatacağım ne de böyle. Ver sala. Gitti. Ay burada ben yarpak tutabilirim. Ay kız yanlarından yık da. Gitti. Ya ona gitmedi. Beş dakika onu çok, biraz bu tarafa çekelim de Metanet Han. Düşün göre. Oo, halı halı oynadık biz. Görək sonda hansı qıza yığdığı yarpaqlar uğur gətirib yaylıq qazandıracaq? Hansı qız isə yığdığı yarpaqlara baxıb məğlubiyyəti ilə barışacaq? Necə qız sanas? Ürəyim əsir! Valla ürəyim əsir! Ay Allahım! Ay Allahım! Korkuludur. Çok korkuram. Ayaklarım əsir. Düş yerdekileri yığ, biz filəkəni yaxınlaşdıraq. El eləmə sirkəliyəm ha. Yox, sirkəliyəm. Düşdüm, düşdüm, düşdüm. Düşdüm, düşdüm. Ana, ben de düşüm. Düşdüm. Üzüm yarpaqlarını yığa yığa nişanının yadıma düşmür. Yox, bu dəqiqə Əzrail görürəm mən burada. Əzrail qardaşı, iki dəqiqə səbirli ol, qoy bunu qutarım, heç olmasa. Üzür istəyirəm. Başa düşdüm də. Üzür istəyirəm. Deməli, düz təpəmə düşəcək də bu. Amma düşmədi, Allah qorudur. Təsəvvür edirsiniz, bu mənim təpəmə düşür. Və nə baş verir orada? Arzu... Heç nə, bax elə belə, arzu heç nə, bax elə belə sirkələnir. Ay qorxaqlar, anlarım ağzının altına bu kəsə, tırmadan sallanıram. Geç, çək, geç, görə sallana bilir. Gəlin. Vaxtım az qalıb, heç olmasa qutarım da. Budakları şey eləməyin. Ay Allah qurbanım, tərpədirim. Bir dəqiqə qalır. Ay qız tərpədən yox. Ay bu özün əsir sənə, kim tərpədir? Tərpətməyib. Tərpətməyib sənə ola. Kəllə olacağım bir dəqiqə. Ay qadına var. Görək bu həyəcan dolu yarışın sonunda kim qalibiyyət əldə edəcək? Amma qorxaq qızları idim axı. Ayım, İndi gedirik biz Zülfiyə ilə yarpaqları toplamağa. Zülfiyə qızımız 5 dəqiqə ərzində nə qədər yarpaq toplayacaq? Hələ ki bilmirik, çünki çoviri qızların da biz topladığı yarpaqları çəkməmişik. Çəki daşımız hələ ki... Az tut arxadan da, buy. İşləmir. 1, 2, 3. Getdik. Mən müşahidə etmişəm, şimşək çaxanda evdə hər şey silkələnir. Bax, belə olur. Heç bağ, heç nə olur. Girəm çəkimə altına. Cəld ol, cəld, cəld, cəld. Elə sonuncu Zülfiyənin, deməli, yığdığı yarpağı çəkəcəyik. Artıq vaxt tamam oldu. Görək, hansı qız düzgün şəkildə daha çox yarpaq əldə edib? Heç nə. 41 qram. 2 misqa.
72 gram. 72 gram. Gəldi o 5-i saymıram. Mən yuvarlaq götürürəm yəni. 41, 72 də səndə. Yes! Dedim də. Düz 60 gram da səndədir. Onda nə qədər? 72, 41, 60. Və beləliklə üzüm yığma mərasimində bizim İlahə qızımız daha belə dedi ki, mən axı qoçağam, mən qorxmuram, dedi ki, ona görə də hətta o yüksəklikdən belə dedi, qorxmuram, amma hər halda təhlükəli idi, elə mi? Çox, çünki hamısı tərrədi, 41 gram yaxşıdır. Nə yaxşı? 41 gram yaxşıdır. Niyə az yığdın ki? Hələ yerə düşənləri də mən yığırdım, gözünüz gördü də, yəni hamısını qoyurdum ki, yəni zəhmətinizdir də, indi əlinizdən düşüb. Niyə az toplaya bildin Arzu? Ortaydı bəlkə də, tutmağa qorxurdum, nə bilim. Qızım, hər yerdə vardı, o orta, bu orta. Sizə dedim, ora, bayaq mən oturmuşdum yuxarıda, çox yaxşı idi oradan toplamaq, rahat idi. Hər halda. Beləliklə təbrik edirik. Sağ ol. 71. 72. 72. 60. 41. Və salam. Bu yarışın öhdəsindən belə gəldik. Durun, gedin. Qızlar arasında bitmək bilməyən mübahisə. Ağladın burada, onu unutma İlahə. Nəyəsə, mən sakit durmuşam həmişə, lap əsəblərimi pozdurum mənim. Onu mən işimə görə yox. Nəzərə alsaq ki, sənə stimul üçün verdi. Və mən o gün burada ağlayanda mənə də stimul üçün verə bilərdi yani, amma verilmədi. Göz yaşlarına hakim ola bilməyən İlahə. Belə gəlir ki, ilə zamanla gidir. Və bununla bərabər yerinə getirilən çətin tapşırıqlar. Bu raketləri uçurulur. Yarpaq hara uçur? Birazdan beş gəlinə baxmağı unutmayın. Aa, diyan yerimi bərkidim. Etiraf elədi. Ha, ha, etiraf ha. Edirəm. Dikkat, Ramiz qulaq asa. Buyur. Bu dəfə qızlarımızın mətbəxtə qonağı, xalq ulduzundan yaxşı tanıdığımız Müğənni Şəfaoğlu. Beləliklə, biz mətbəxtəyik və finala, yəni cümə günü, mənim üçün hər cümə final olur, elə ona görə də bu üç qızdan üçünün də ürəyini, bici kardiyoloq, xaiş edirəm, kardiyoloq göndərim bura, üçünün də həm qan təzyiqini ölçsün, həm ürəyinin döyüntüsünü bir kardiograf eləyək ki, ən çox kimdə döyünür. Mənə gəlir ki, bu iki qızın ortasında dayanan İlahə hamısından çox, belə deyək də, canfəşanlıq eləyir, çox narahatsan, eləmi? Sabah kim çıxacaq? Baxılacaq dəyişəyək, kim cəldi tərpənsə, kim yəli varsa. Məndən cəldi yox deyir, cəhiz verən yoxdur mənə. Elvira xanımdan kim çox yəli varsa, əlbəttə ki, mənə gedirsiniz. Ay, sağ ol. Bəli. Ona görə də üçünüzə də uğurlar və bugün mətbəximizdə çox gözəl bir xanım var. Gözəl də səsi var, gözəl anadır, çox qayğıkeş anadır, mən bu xanımı illərdə izləyirəm. Hətta ilk dəfədir ki, biz bəlkə də belə ünsiyyət qururuq, amma bilirəm ki, nə qədər qayğıkeş anadır, ona görə də mən elə anaların çox sevirəm və həqiqətən elə anaların qarşısında baş əymək lazımdır. Əziz kişilər, əziz kişiləri eşidirsiniz? Bəli, bizim kimi xanımlar, nə tək kişinin adı gələdir, istəyirəm, bizim kimi xanımların qədrini biləsiniz və həmişə deyirlər ki, biri var xalq artisti, biri var əməkdar artist, biri də var ki, xalqın ulduzu. Bəli, bizim, bax, bugünkü qonağımız elə xalqın ulduzudur, söhbət Şəhladan gedir. Şəhla xanım, xoş gəlmişsiniz əzizim, necəsiz, nə var, nə yox? Xoş gününüzə gələ, şükür Allah, o boyda da təqdim edirəm, özümünəm, neçənci qatda həsəl eləyirəm onu bilmirəm. Mən bir kimdən gəlir, hər adama da təqdimat eləmirəm. Bir də görsünüz, gəlirəm ki, filan kəsdik qonağımı, səhvə salam keçirik. Doğrudan da gərək içdən gəlsin hər şey. İşləriniz necədir? Şükür Allah, yavaş. Yaxşı olun. Balanız necədir? Əsas olun. Bala deyəndə uca böyük. Mənə üçün üstə 40 yaş olsa o baladır mənə üçün. Düzdür, arada yanımda duran bebeğim. Neçə yaşı var?
Onu deyirəm də, indi yanımda duranda deyir, boyum məndən balacadır. Ay Allah, neçə yaşı var ki? Üçüncü kursda oxuyur. Ay maşallah, 20 yaşı var. Baladır da, baladır bizim üçün. Yenə deyirəm ki, ana üçün fərq etməz. Qızları salamlayan Şəhla xanım, onlara mətbəxtə mimoza salatının hazırlanma qaydasını başa saldı. Bilirəm ki, axı indi də, məsəl üçün, axşama hazırlıq görür bizim insanlarımız iftar süfrəsi. Ən yüngül yeməkləri yeməlisiniz. Bizdə də maşallah, hər gün ən belə deyək də, yüngül və tez hazırlanan yeməklər təqdim edirik ki, mədəmiz belə deyək də, dolmasın, mədəmiz yüklənməsin. Mimoza salatı hazırlayacaq Şəhlanın resepti ilə. Bismillah eləyək. Şəhla xanımdan mimoza salatını necə hazırlamaq lazımdır öyrənən qızlar işə qoşuldular. Şəhla, yeganə övladdır da, sizdə səhv etmirəmsə. İstəyərdiniz mi gəlinlə yaşamaq, yoxsa necə? Yəni, istəyərdim ki, ayrı yaşasın. Yəni, nəyə görə? Çünki cavan ailə. Mimoza salatı hazırlaya-hazırlaya qızlar Şəhla xanımla söhbət edib dərdləşdilər. Cavan ailə olanda hər halda daha özüm sanmamız yaxşı görmüşüm. Nəyi bacarsam, bacardığım qədər kömək eləməyə çalışaram. Hər tərəfli çalışaram. Amma olmayandan sonra məcbur qalanda yaşayacaq. Amma da deyim ki... Çətin olaraq gəlinlə. Sizin biraz xarakteriniz də fərqlidir. Çətin olmağına çətin olar, amma çalışaram ki... Oğlumun xətrinə yola verim. Neyim də ağır elə deyir. Oğlumun xətrinə. Hər qaynana sevmir, gəlinə. Qəribə deyir, bir his var. Bilmirəm, qısqanclıq hissi var oğlanlarına qarşı. Qısqanclıq hissi ola bilər, bilirsiniz necə? Amma ki, hər bir qaynana da fikirləşməlidir ki, evinə gətirdiyi... Qız kimisə balasıdır, o da kimisə evindən gəlir, kiməsə də əzizli doğmada. Amma gəlin də öyrəşməlidir ki, hara gəlir o xarakter. Ancaq ki, gəlin də bilməlidir ki, yəni, biz necədir, burada mənə Bağdatda kör xəlifi olmasın. Kör xəlifi olmamalıdır, tamamilə düzdür. Oğlunu sevirsənsə, anasına hörmət eləməlisən. Demirəm, qaynanadan ötürü ürəyin getsin, yox. Bəli. O çox az hallarda olur ki, qaynanandan ötürü gəlinəm ürək gedir. O da bilmirəm, deyil, əfsanə olan şeylərdir, amma ki, hörmət yaxşı şeydir. Qızlar, sürtkəcdən keçirək, keçirək, iri gözdən keçirsinlər, eləmiş mi? Bəli. İri gözdən keçirin. Az elə, sən də ki, qaşıqlayırsan, nəzərə al ki, bir dəfə deyilə bu lay-lay getdikcə hər dəfə hər o qatın üstü mütləq duzlanmalıdır. Qır duz eləyib, qoymayın orası. Belə, istiyotu dötürün Şəhla xanıma. Şəhla xanım qızlara yaradıcılığından, ailəsindən danışıb, keçdiyi yoldan söhbət açdı. Ərə gedmək heç vaxt gecdir. Düzdür. Hansısa bir sənətin sahibi olun. Yox, əgər ola bilmədiksə, yəni kimisə əlinə möhtac qaldısa, vay o günlə. Valla, həqiqətən. Həyat elədir ki, heç kim bilmir, günü sabahı nədir. Ona görə də barışacaqsınız öz həyatınızla, ana ki, o deyicək ki, sən bilirdin ki, belədir, niyə gəldin mənə, bu da var. Qismətə bıraxmaq olmaz, yəni qismət o bəhanədir artıq. Qismət bir çox yerlərdə məsələ var, edir sən saydığı sayı gör fələk nə sayır, o danılmazdır, onu demirəm. Amma ki, mən şəxsən, düzdür, mənim öz sənətim tamam başqadır, yəni oxuduğum sənət. Mən Azərbaycan Dövlət Tibb Universitetini bitirmişim. Aa, həkimsiz? Bəli. Hansı sahədə? Stomatolog. Dişlərinizi göstərin, qızlar! Heç işləməmişsiniz o sahədə? İşləmişəm, sadəcə olaraq müəyyən az müddət işləmişəm. Amma bilirsiniz o sahəni yaxşı. Stomatolog sırf necə malicə, həkimi, nə bilim, orada cürbə-cürbə olur. O baxır sizin sonraki fəaliyyətinizə. Bir dəfə olur, hə, bunun əti, ət hissəsi. Zövvünüzə bağlıdır. İstəsəz bir dəfə də qoya bilərsiniz, istəsəz ki. Az bir dəfə qoyun, artıq qalsın, yiyin də. Drop.
biz de yani istekli kızımız sensen de. Ramiz'le harda tanış olmuşsunuz? Mənə maraqlıdır. Niye gülürsünüz? Mənə maraqlıdır da. Nişanlıdır. İstəklidir. Harda tanış olmuşsunuz? İşte. Hansı işte? Bir yerde işleyirdik. Necə oldu tanış oldunuz? Bir danış görəyim, mənə maraqlıdır. Niye tanışdı? Burada ne var ki ayıp? O həyatdır kızım. Hele ona ait filmler çekilir. Bax, işte məhəbbət macerası. Bax, mənə sizə aiddir. Mən onu əsasən necə sevdim, mən bunu deyim. Aa, Diyan yerimi bərkidim. Etiraf elədi. Ha, etiraf elirəm. Dikkat, bir dəqiqə. Dikkat, dikkat. Arzudan Ramizə. Yəni Ramiz onu sevdiyi insandır. Etiraf, necə sevdin? Ramiz, qulaq asa. Buyur. Toyğu yiyə yap, qulaq asa. Demək, danış. Mən xəstəxanaya düşdüm. Aha. Mədəm, keçmiş olsun. Mədəmdən çox sağ ol. Əməliyyat oldu. O da sənə şey gətirirdi, kompot gətirirdi. Doğğa gətirirdi. Doğğa, mədəm. Doğğa. Baltaladı. Hə, onda yanımda oldu mənim. Yox, necə elə? Sən xəstəxanaya düşdün, o da sənin yanında oldu. Nə deməkdir? Bir iş yoldaşı kimi. Bəli, bəli, bir iş yoldaşı kimi. Nə bilim, yox, o məni gizli-gizli sevirdi. Bilmirdi. Daha ne xəstəxana olub? Bilməsin, sakit sakit. Xəstəxana, sən də özünü xəstəliyə vurdun, hə? Ki gedib düşəsən. Olur ya, elə filmlər o qədər görmüşük ki. Yəni Hindistan kinolarına baxmaqdan oldu. Və başladın sevin. Neçə ildir sevirsiniz bir-birinizi? Hardasa bir ildən çoxdur. Bir ildən çoxdur. Və belə qərara gəldiniz ki, artıq bu izdivacı bilətiyə də bəlkə də ailə quraq. Sən ona məni toyuva çağırın, mən bir sındırasını oynayayım o toyuva. Görək sonda hansı qızın hazırladığı mimoza salatı hətta Şəhla xanımı da heyran qoyacaq. Hansı qızın isə hazırladığı salatı heç bir nəfər belə bəyənməyəcək. Artıq mimoza salatlarımız hazırdır. Görək qaynınamızın görülmüş işə qiyməti necə olacaq? Bugün də bizim gözəl qızımız, gözəl xanım, gözəl ana qeyd etdiyim kimi, gözəl də müğənni Şəhla xanım bizim qonağımız oldu beş gəlində. Çox maraqlı belə deyək də özünün belə deyək tövsiyələri oldu qızlarımız üçün, gələcək həyat üçün. Çünki deyir, başımız daşdan daşa dəyir, görə-görə gəlirik və nəyin səhv, nəyin düz olduğunu o illər bizə göstərdi. İndi bizim qızlarımız, ay Elmira xanım, qəşək elə mimoza salatı. Mən sonuncu dəfə belə mimoza salatı heç bilmirəm, harada görmüşdüm. Çünki şadlıq saraylarına gezsən, ancaq hamısı mayonezdir, bilmirsən içində nə var. Hı. Qaşığı da belə eləyəndə, bilmirsən mayonez supu yiyirsən. Bəli. İndi görək nə olacaqdır, dadı necədir? Yəni ki, yaxşı olar. Çox sağ olun, Mətanət buyurun, xanım. Əzim. Siz də xoş gəlmişsiniz, Şəhla xanım. Biz çox şadıq sizi burada görməyə. Mən sizin səsinizi çox sevdim. Çox sevdim. Elə xalq ulduzunda həmişə sizi izləyirdim. Demək olar ki, mən sizi gözləyirdim. Hə. İndi hardan başlayaq? Baxaq. Palmağacından. Birinci, yox. Hə, birinci oradan. Şəhla xanımın yeməyə baxaq. Palmağacından. Əladır. Çox gözəldir. İndi belə də olmalıydı də. Hə, bu bizim baxaq görək İlahə qızımız. Belə. Əlaqə. Əlinizə sağlıq. Nuş olsun. Siz də sağ olun Şəhla xanım. Şəhla xanım, bəli. Qızlara öyrətdiniz, bizim tamaşaçılara öyrətdiniz. Bundan savab iş ola bilməz. Çox sağ olun Şəhla xanım. Təşəkkür edirəm əzizim. Səsiniz ucadan gəlsin. O gül balanızın ancaq yaxşı günlərini görür. Amin. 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 Nə ürəyinizdə arzunuz var, probleminiz var, həll olunsun. İnşallah. Deyir, insanın deyir,
əvvəli pis olsa da olar, axırı yaxşı olsun, rahat olsun, amin, huzur olsun. Amin. Hamıya bunu arzulayıram. Və bizim baş sponsorumuz Semişkanla arası necədir? Yaxşıdır. Yaxşıdır. Yaxşı olur. Oturursunuz gün orta, qəşək qəşək. Beş gəlinə baxırsınız 15:45-də. Ta bir tənə kimi. Sən. Heç nə. Bu da bizim zeytun bağlarında salatlar üçün. Elə qəşəngdir, həqiqətən yaxşıdır. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Hə. İlmar xanım, nə idi? Fərq var idi mi? Əlbəttə fərq var idi. Hə, sonda isə, yəni verilişin sonunda İlmira xanım kimə yaylıq verəcək kimi? Qulanıb çıldır. Heç kimə. Baş hərfinidir. Heç kimə. Sən mənim canım. Demərəm. Heç kimə də verməyəcəm. Vəssalam, qurtardıq bundan. Qoy nigaran qalsınlar günün axırına kimi. Biz biraz əvvəl Şəhla xanımla birgə qızlarımız mimoza salatı eləyəndə mən dedim ki, bugün iftar süfrəsi də açacaq qızlarımız. Elə siz də bizimlə birgə bu işin öhdəsindən gələ bilərsiniz. Həmişə bol olsun süfrəmiz, ruzulu olsun. Deyir, Allah nə yetirirsə həmin gün üçün, bu bizim üçün böyük bir tapıntıdır. Onu nuşucanla yiyək, da dedikodu ilə yox. Elə bizim üçün də, amma bizim tarladan bu cür gözəl nimətlər var. Biz də çalışacağıq ki, belə öz süfrəmizi quraq, iftar süfrəmizi, elə deyilmi qızlar? Ona görə də deyir, qol çırmayalım, qollarımızı çırmalıyam, düzdə qollarımız yəni, elə bir uzunluğu yoxdur, amma mən baxıram ki, sizin boş qablarınız indi bu dəqiqə yuyulduğundan mütləq quruluyaq da, gəlin, boş, belə, boş qablar quru qalsın, alqa salfetlərindən istifadə edin, götürün, götürün. Ramazan ayı münasibəti ilə əlaqədar qızlarımız bir araya gəlib oruç tutan 5 gəlin komandasının üzvləri üçün iftar süfrəsi hazırlamağa başladılar. Gördükləri işdən böyük həzz alan qızlar aralarındakı mübahisələri bir qırağa qoyub bu xeyirxah işi bir yerdə böyük həvəslə gördülər. Artıq axşama iftar süfrəmiz hazırdır. Biz də öz adımızdan bütün oruç tutan insanların oruclarının qəbul olunmasını arz edirik. Deməli belə, bizim qızlarımız bizim tarlanın bu gözəl məhsullarından yəni öz zövqlərinə uyğun bir iftar süfrəsi açdılar. Allah bütün süfrələrimizi bax belə bu cür bol eləsin. İndi qalır ki... Heç nə, bunların yanına belə bir balaca şorbadan, isti xorəkdən, hansı ki, hər gün bizim gündəlik efirimizdə görürüz necə maraqlı isti xorəklərimizdə hazırlayır qızlarımız, yəni öyrənirlər, şorbalar bişirirlər, hansı ki, yüngüldü iftar üçün və əlbəttə ki, bizim tarlanın bax, bu gözəl məhsulları ilə iftarınızı açın, Allah orucunuzu qəbul etsin. Amin. Qızlar, sizə də təşəkkür edirəm, halaldır sizə, heç nə, belə. Qızlar arasında bitmək bilməyən mübahisə. Ağladın burada, onu unutma ilahə. Nəyəsə, mən sakit durmuşam həmişə, lap əsəblərim pozulur mənim. Onu mən işimə görə yox. Nəzərə alsaq ki, sənə stimul üçün verdi. Və mən o gün burada ağlayanda mənə də stimul üçün verə bilərdi yani, amma verilmədi. Göz yaşlarına hakim ola bilməyən ilahə. Belə gəlir ki, elə zamanla gidiz. Və bununla bərabər yerinə getirilən çətin tapşırıqlar. Bu raket uçurur. Bu yarpaq hara uçur? Birazdan 5 gəlinə baxmağı unutmayın. Beləliklə, biz yenə də Karaca otağındayıq. Lüdviyə xanım da buradadırsa, yenə də nəsə maraqlı bir əl işi mütləq olmalıdır.
Qaynanamız növbəti dəfə qızları əl işi ilə sınağa çəkdi. Bu dəfə qızlarımız ev şəraitində parçalardan süfrə salfeti, qabaltı örtüyü hazırlamalıdırlar. Bu işdə qızlarımıza mütəxəssimiz Lütfiyə xanım kömək edəcək. Sapının, iynə sapının naxış vuracaq. Aha. Onu tikmək qaydası var qızlar. Yəni elə burdan aldım yorğan kimi nətər sırıdız edünən elə olmasın. Diqqətlə nəsə anlamasaz gedin Lütfiyə xanımın yanında dayanın, baxın. Bəlkə bundan ora sən görə bilmədin. Buyurun. Baxın qızlar, bunu o qırmızı, mən qırmızı, ortası qırmızı gül eləyəcəm. Ləçəkləri belə narıncılı. Mütəxəssimiz qızlara adi parçalardan necə süfrə salfeti, qabaltı örtüyü hazırlamağın yollarını öyrətdi. Bəlkə gül düzəldin. İstəyirsiniz balaca xırda. Amma əsas işin səliqəli olmalıdır. İşiniz tikiş bir dənə göstərir. Eyni olmalıdır. Ləçəklər eyni olmalıdır. Yarpaq qəşəng səliqəli olmalıdır. Sapı keçirdiniz, iynə hamı da var da. Baxın, qalı ləçəyi belə tikirəm. Yavaş-yavaş başlayın. Yavaş-yavaş başlayın da. Gözləmin ki, Lütfiyə xanım tikdi, qutardı, sonra deyəsiniz ki. Əlmə baxın. Düyün eləyin ki, açılmasın da orada. Görüləcək işi mənimsəyən qızlarımız işə qoşuldular. Ailə həyatı qurmağa hazırlaşanda qəşəng-qəşəng cihizlərinizdə bax özünüz üçün belə əl işi eləyərsiniz, qaynanansa deyərsiniz ki, bax bu mənim əl işimdir, da bu alınma deyil. Sən də mənim portretimi çək, Zülə. Eləyə bilərsə eləyirlər, hə, Lütfiyə xanım? Hə, portret də eləyirlər. O artıq o uşaq əsr rəssam işidir. Arzu isə elə bir ki, sifarişləri alıb, başından aşırıq, kliyentlərin sayı, müştərilər çox deyildi. Yox, məsələn, ona görə deyim, mən ümumiyyətlə əl işində çox əsəb keçirdirəm. Bilirsiniz də məni. Gərgin olursa. Ona görə, o gün sən ağlayırdın. Ağlayırdı, sakitləşdirdim mirvari də, görün necə gözəl eləyirdiniz amma. Gözündən sən iynən vurdu qız gözünü çıxartdı. Deşi bilirsin. Gör, nə inirsən? Görüm, çorun qızı qala bilir. Qızlar. Subay olsaydım, amma... Bax, buradan gedən kimi nə işlə məşğul olacaqsınız, yarışı tərk edən kimi, hə, Zülfiyə? İndi nə inəyəm sana? Necə anlayın, sən burdan öyrənmirsən, gedib oturacaqsan bütün gün evdə tətbiq edəcəksən, yoxsa nə? Biraz düzgün ifadə elə yəni, də. Yəni, gündə, bundan əvvəl, yəni, yenə də öz işimlə. İşimi bir də təkrarladır, insanlar veriliş başlayanda bilirdilər ki, sən nə işinə, mən unutmuşam, qalbı tamaşaçı. Heç bir yəndə çəkişləri gedəcəm. Adi həyat tərsi. Adi həyat tərsi. Düzdür, adidir, hamı gedmir. Sözsüz ki. Görək sonda, hansı qızın əl işi onun başını uca edəcək, hansı qız isə öz əl işindən utanıb başını aşağı əyəcək. Bunu az sonra iş yekunlaşanda biləcəyik. Artıq qızlarımız əl işlərini yekunlaşdırdılar. Görək qaynanamız Elmira xanım görülmüş işlərə necə qiymət verəcək? Beləliklə, bizim əl işimiz yekunlaşdı. Qızlar yəni öz zövqlərinə görə hərəsi bir iş gördülər. Nə edirsən orada? Mən işim. O nədir elə? Əslində, bax, sən elə eləməliydin, qızım. Ki, bir şey əldə olsun, amma fikirləşmədiniz. Bir xeylamda vaxt getdi, ha, xeylam. Xanım, istəyirəm əl işinizi belə göstərin. Görünsünüz necədir? Sən elə eləmək istədin. Amma sadəcə, yarpaqlarını, qızım, göstər öz əl işini. Görsən, Lütfiyə xanım necə yaxın eləyib. Belə, elə bir əlini açıb, əlin içindən gül çıxır. Səndə isə əllər düşüb aşağı, gül də qaçır səndən. Səndə nə demək istəyirsən, qızım? Su çiçəyə çıxardıb sənin əl işin. Xırda-xırda, xırda-xırda, biri orada, biri qalıb zilon qalamaq. Ver mənə, qızım. Sən tamam fərqli bir iş görə bilərdin, bu rəng seçimlərini qəşəng elədin. Sadəcə sənə öyrətdik ki, baş barmağı qoyursan,
sen bu baş parmağınla bunun arasında gör ne kadar fark var. Bu yakın olmalıdır. Bu hemşinin. Bunun ortasından 5 tane baş parmak gider ve ortası burada. Burada artık çiçekler eləməliydin ki bir balaca uyğunluq. Bu raketadır, uçur. Bu yarpa hara uçur? Kirpi. Belki operator kardeş siz deyə bilərsiniz. Bu yarpa hara uçur? Çok sağ olun Etkan Hanım. Kosmosa. Mən yani bir kənarda müşahidə edirəm və işi bacarmasam da ama mən çox qəşəng seçim edə bilirəm də yani buradan baxanda. 3 dənə məsəl üçün gəlmişəm sərgiyə deyirsiniz satıram. Mən bunu alardım hə Lütfiyə Məlmə. Lütfiyə Məlmənkini Louvre Muzeyinə göndərərdim. O daha gözəldir. Həm də belə çərçivəyə salıb. Amma bax bu işi bəyənərdim. Qəşəng. Düzdür mü? Düzdür. Qəşəng işdir bu. Pis eləyib kızım. Qəşəng eləyib. Düzdür Arzu. Çox iyi. Yəni tamamlayıb. Ne? Yarpağını beğenmedim, kenarından yarpağını. Yani bu da belə yarpaq, ne güzel tik yarpaqdır. Bu benim öz fikrimden. Yok yok yok, yani. Aşağıda bizde hayatta var. Var var. Bak o yarpağa benzettim ben. Çıxanda görürsene böyle yarpaqdır. Hem de kaşın simetrik alınır. Simetrik, bəli bəli. Çok güzeldi. Çiçeği çok kaşın. Çiçeği de kaşındı, hamısı kaşındı. Nasıl olam? Lütfen Məlmə de dedi ki, en yaxşı tamamlanmış iş budur. Belə. Ne oldu ayılığa? Həftənin sonu yaxınlaşır, siz bilirsiniz nə etməliydiniz? Bu sonuncu işiydi də, sabahki işiniz... Bilmirəm. Bir şey deyil, bu 4 gün ərzində nə yığdınız bazanıza, yəni yaylıq baxımından, o sizə kömək edəcəkdir. Sabahki gün lap heç nə eləməsəz belə, bu 4 gün ərzində topladığınız yaylıq sizi o çuxurdan çıxaracaqdır. Amma özünüz özünüzü çuxura saldınız. Bəli, hamımız istəyirsiniz cehizi kazanasınız, qalib olasınız, ama bunun için əmək sərf etmək lazımdır. Bu ilk gələndə mən işləyirdim, ay bu neyini, dedim bu neyini, nə mızıllanır, böyle birinci gündən çıxıb gedəcək. Bu həftə neçə yaylığın var? 2. 2 yaylığın var? Bu da 3 olacaq. Mən elə gəlir ki, çünki bugün sənin işlərin yəni göz qabağındadır. Belə. Lütfiyə xanım, çox sağ olun. Mən istəyirdim ki, Instagram səhifənizi deyin. Çünki mən bilirəm ki, çox gözəl bijuteriyalar düzəldirsiniz. Ümumiyyətlə, yay fəslində də o bijuteriyalara həqiqətən də ehtiyac var. Rəngli nəsə giyinəndə insan istər istəməz, istəyir rəngli də aksesuarlar taxsın. Necədir sizdə? Ruslan və Lüdmila. Hə, Aleksandr Sergeyeviç Puşkin. Belə gedir. Lütfiyə İbrahimova Glay Art gedir. Adım. Hə. Instagram'da baxa bilərlər. Elə Lütfiyə İbrahimova yazan kimi çıxacaq. Lüdiçka çıxacaq, hazır bir dənə göz vuracaq belə. Bəs sonra. Ümumilikdə bugün nə baş verib, onu müzakirə edirik. Gün ərzində gördükləri işlərin bəhrəsini görmək üçün qızlar qaynanamızın qarşısına keçdilər. Görək Elmira xanım hansı qızı yaylıqla sevindirib, hansı qızı isə yaylıqsız qoyacaq? Neydi? Buyurun Elmira xanım. Çox sağ olun Mətanət xanım. Bugünkü işlərinizi üzüm yarpağı çıxıbsınız, yığıbsınız. Əlbəttə, təbii, pilləkənlə çıxmaq biraz çətindir. Amma gərək qırmayınız da o butaqları, yazıqdırlar o butaqlarda. Bar verən butaqlardır, onlar vaxtında kəsiliblər, onları saxlayıblar ki, onlar üzüm gətirəcəklər. Gərək biraz ehtiyatlı tərbənəydiniz. Özdə bir dənə sən çox yığıbsan, hə, yarpağı. Sən də heç yığa bilməyibsən. 40 gram. Bəs 41. 41 gram. 41 gram. Onun bir dolmalıq da eləmişdi. Nəsələ? Yetikdi də. Bir dolmalıq da eləmişdi. Neysə, indi ona sonra girdiniz mətbəxə. Mimoza salatı deyildi. Mimoza salatına mən dadına baxdım. Arzu çox qəşək bəzəmişdi, sözüm yoxdur. Üstünü çox qəşəng bəzəlmişdi, maraqlı idi. Biraz toyuq ətini çox xırdadı. Didmişdin, mayonez de elə bil biraz az. Çox az eləmişdin. Az eləmişdin. Ama biraz artıq eləmək olardı. Zülfiyə də yaxşı idi. Çox bəyəndim Zülfiyənin. Nuş olsun.
İlahi, sən də heç yaxşı alınmamışdı. Bilmirəm nəyi əski idi, nəyi artıqdı, duzuydumu, dadıydımı, heç əti bilinmirdi içində. Duzu biraz artıqıydı. Belə başa düşülməyən bir şey alınmışdı. Biraz diqqətli ol da, bu iki gündür, o günü, birinci gündən beləsən, belə bilmirəm nə baş verir səndən. Nə deyim Allah? Gətirin əl işlərinizə də bax. Biraz diqqətli olsaydın, alınardı. Biraz diqqətli olmaq lazımdır. Baxın görün. Hə. Bu pis deyil. Nəsə deyir, hə, tamamlanmış işdir. Güldü, bir dənə güldü, bu da yarpağıdır. Hə. Bu tamamdır. Yaxşıdır, yaxşıdır. Nə deyir? Nəyin naxışıdır bu? Nə eləmək istəyirsən? Əgər qarışqalar eləmək istəyirsən, o gərək dörd tərəfində belə olaydı. Sən əgər bunların hər birisinin ucuna yaşıl qurplar qoysaydın, mən deyərdim ki, çiçək buketidir, məsəl üçün. Yəni, oxşadardım, yozardım. Hərçəndə o da deyil. Heç nə demir adama. Bu nəsə bir şey deməlidir də, hər birində bir fikir olmalıdır. Onu izah eləyə bilməyibsən, ilahə, heç bir şey. Bu nə sükut oldu belə? Üçünüz də gözünüzü yumulursunuz belə, nə olur? Arzu, nədə bu belə qaşqabaq? Gəlin onda Elmira xanım, bəlkə antrakt elan eləyək. Məsləhət sizindir. Qoy eləyək. Nə tər məsləhət? Bu üçü sakit dayanıb, artıq mənim avramı pozurlar. Mən axı pozitiv insanam. Və Instagram səhifəmizə hardan gəlib? Sizi abajad eləyirəm, sizi çox sevirəm. Allah razı olsun. Na gözəl peridacəz var. Çox gözəl xanımsız. Sizi mən çox sevirəm, çox istəyirəm. Allah var eləsin. Allah ömrünüzə uzun eləsin. Elmira xanımın gözündən əllərindən öpürəm. Mədənal xanımın gözündən əllərindən öpürəm. Bağrıma basıram. Çox sevirəm sizi, Allah razı olsun. Sizin Peridəcə həmişə Respublika Komi Qorut Sıqtıvqar həmişə baxırıq. Həmişə də əbəcə deyirəm. Mətənat xanım hətta televizorda sizi görən kimi qaçıb hər işlərimi dəyəndirirəm. Amma bircə sizə baxıram, öpürəm, qucaqlayıram, bağırma basıram. Allah var eləsin, gözəl xanım. Çox sağ olun, çox təəssüflər olsun ki, bu gözəl xanımın adını bilmədik, amma bütün biz dünya azərbaycanlılarını salamlayırıq. Hə, Elmira xanım, necə də gözəl idi eşitmək, yəni Azərbaycan dilində tam yaxşı sözləri tələffüz etməsə də, amma necə şirin idi. Çox qəşəngdir, biz də sizi öpürük gözlərinizdən, əllərinizdən. Bax, elə bilin gördük. Öpüb bağrımıza basırıq, canım. Çox sevindim. Nəysə. Bugünkü işlərə görə yaylıq arzuya çatır. Dərsən, iki işin yaxşıdır. Sadəcə, təəccüblənirəm. Əslində, özümə təəccüblənirəm və bu həftə üçün özümə bir bağışlayıram. Bağışlama. Bağışlasan, sabah uduzarsan. İkinci yaylıq. Gördüyü işə görə, bugünün nəticəsinə görə Zülfiyə çatır. Buyur, təbii.
Bugünkü bu qədər. İlahi. Səndə də bir dənə yarpaq oldu. Çox yığdın. Amma salatınla əl işin qani eləmədi məni. Yəni ki, mən buna razılaşmıram ki, bugünkü işinə görə. Yaxşı eləyirsən. Sizin axırıncı söz sizin istədalətli qərar verirsiniz. Yaxşı eləyirsən, razılaşmırsan. Yəni qərar verə bilmərəm, amma ki, arzunu mən öz, məsəl üçün öz fikrimi deyirəm, bugün ona yarıb düşməməli idi. Yəni mənə də düşmürəm, demirəm, bir işim var, iki işim, yəni ki, sıfırdır da demirlər. Amma ki, bir işin öhdəsindən gəlmişəm. Amma arzunun gördüyü iş hamısı para-paradır. Mən bəyəndim onu işləyəm. Yəni siz onun öz fikrinizdir. Hə, mən bəyəndim. Öz fikrinizdir. Bəyəndim, ona görə də mən onu qiymətləndirdim. Öz fikrinizdir, o hələn öz şəxsi. Belədir. Yəni bəyəndiyim şeyi mən qiymətləndirirəm. O günü də sənin işini bəyənmişdim, səni qiymətləndirdim, arzu qaldı. Yəni burada... Heç bir problem nəzərə yox. Alsaq ki, sən belə danışmağa ilahi ixtiyarın yoxdur. Sənin əlində bir dənə işin var idi. Elmirə xanım sənin o bir işinə görə yaylıq verdi, ağladın burada. Onu unutma ilahi. Nəyəsə, mən sakit durmuşam həmişə. Lap əsəblərim pozulub mənim. Onu mən işimə görə yox. Nəzərə alsaq ki, sənə stimul üçün verdi. Və mən o gün burada ağlayanda mənə də stimul üçün verə bilərdi yaylıq. Amma verilmədi. Verməzdim sənə. Sənə mən stimul üçün verməzdim. Çünki sən... Hər bir şeyin daha öhdəsindən gələn qızsan. Beləliklə, sabah cümə günü finaldır. Yəni, bu üç qız arasında final. Yarın final və finala keçirik iki qızla. Mən bilmirəm indi sabah nə baş verəcək. Ümumi həftə ərzində, bu dörd gün ərzində görülən işlərin nəticəsinə uyğun olaraq. Zülfiyənin neçə yaylığı var? Üç. İki yaylıq səndədir, bir yaylıq da səndədir. Ən gərgin vəziyyət ilahə bu dəqiqə səndə. Hələ bilmək olmaz. Yox, nə oldu? Qaynananın verdiyi qərardan çox məyus olan İlahə özünə hakim ola bilmədi. Elə gəlir ki, elə zamandan gidiyorsun. Niyə elə düşünürsən ki? Çünki zamanı yaralasam da ikimiz biri olacaq. Ama ikimiz gedərik bir yerdə. Əlimə tutum. Siz gedin, mən orada qalsam. Belə, yekunlaşdırdıq işimizi. Mən demişdim axı. Bugün salamlaşanda mən demişdim. Kim güləcək, kim kədərlənəcək, kim hirslənəcək, kimi də bax bu cür İlahə kimi ağlayacaq. Nə bilim, qərar yenə də Elmira xanımındır. Son sözü də Elmira xanım deyir. Görsün ki, mən susuram, ümumiyyətlə ixtiyarım yoxdur o prosesə müdaxilə etməyə. Sadəcə gün ərzində, yəni görülən işlərə mən də baxıram. Nədir, necədir, nəticəsidir, Elmira xanım qərar verir. Sabah cümə günü qərarımız qəti olacaq. Yəni, hansısa qızımız gedəcək. Vəssalam. Hamız sabahı səbirsizliklə gözləyir, çünki cümə günüdür. Ya İlahə gedəcək, ya Arzu gedəcək, bəlkə elə Zülfiyə getdi, deyə bilmərəm. Yəni, sabah yarışımızı bir qız mütləq tərk etməlidir və gələn həftə artıq finaldır. Kim olacaq bizim qalibimiz? Kim, hansı qızımız o gözəl buta mebel dünyasından gözəl mebel aparacaq? Karacadan cehizlər alacaq. Ux, gör nə gözəldir. Sabah hamısı məlum olacaq. Gözəllikdir, ondur, doqquzu da dondur. Bəli, geyim də özü bir gözəllikdir və mən həmişə təşəkkür etmək istəyirəm Güllüyə, X-Lady mağazasına ki, o gözəllikləri mənim üçün göndərir. Əziz xanımlar, gedin, Neftçilər metro stansiyasının yaxınlığında yerləşir. Yox, əgər getməmişdən öncə nəsə bir informasiya əvəldə etmək istəyirsinizsə, bax, ünvan, telefon, hamısı var burada. Facebook, Instagram səhifəsində əlaqə saxlayıb, bütün o gözəllikləri özünüz, öz gözünüzlə görə bilərsiniz. Muğayət olun özünüzdən, xəstələməyin. Salamat qalın.